Anamız Həzrəti Zəhradan əmanətdir hicab. İki dünyada hicab əhlinə zinətdir hicab. Hicab hər möminənin ismətidir, iffətidir. Adıdır, mənliyidir, namusudur, qeyrətidir. İzzidir, şənidir, ülviyyətidir, şövkətidir. Elə fərz eylə qadın güldür, təravətdir hicab. Saxlayın məndən əmanət dedi Zəhra hicabı, Kərbəlada qorudu Zeynəb-i Kübra hicabı. İndi əfsus qalıb əllərdə Rüqəyyə hicabı. Ya şərafətsiz ömürdür, ya şəhadətdir hicab. Zalima Allaha bax, Tanrıya bax, irşad ol. Əmri xəllaqə itaətdə bulun, münqad ol. Edəyən kəs qızına taxma hicab, azad ol. Sən bir qeyrət nə bilirsən ki, nə qeyrətdir hicab. İstəsən Tanrı yanında olasan şəni əziz, pərdə-i isməti cəhd eylə ginən saxla təmiz. Ta bu əxlaq ilə ol Həzrəti Zəhraya kəniz.